xəbər verim mücəzgəyin həmələşdikanları. Bugün biz bütün zəhmətkeş insanlara həmrəyliyimizi bildiririk. Bugün biz eşq olsun Komünist Partiyasına deyirik. O partiya ki, 70 il rəhbərliyi altında ölkəni ölkə elədi, çiçəklənən firavan ölkəyə çevirdi. Respublikada elm, təhsil, mədəniyyət var idi, sənaye var idi, işləmək üçün hər imkan var idi və insanın işləmək hüququnu Sovet Konstitusiyası təmin edirdi. Pulsuz təhsil, pulsuz səhiyyə var idi. Ona görə də biz bugün yaşasın Komünist Partiyası deyirik.